Xəstə qardaşını ziyaret etmək üçün Almanya'dan Azərbaycana gedən tanınmış jurnalist Yeganə Əmiraslan Bakı Şəhər Prokurorluğunda dindirildikdən sonra sərbəst buraxılıb. Bu barədə jurnalistin qızı Ayan Ağa məlumat verib. Azərbaycan hakimiyyətinin artıq boynuna haqq düşdü ki, Cumhuriyyətin 100 illiyini rəsmi şəkildə qeyd olunması üçün sərəncam verildi. Almanya vətəndaşı olan xanım jurnalist xəstə qardaşını ziyaret etmək üçün ötən gün Almanya'dan Azərbaycana gedib. Heydər Əliyev adına beynəlxalq havalimanında saxlanılan jurnalistdən bir müddət xəbər alınmayıb. Onun havalimanında yoxa çıxması narahatlıq doğurub. Saatlar sonra məlum olub ki, Yeganə Əmiraslan havalimanında hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanıldıqdan sonra Bakı Şəhər Prokurorluğuna aparılıb. Orada 3-4 saat dindirilən xanım jurnalist daha sonra sərbəst buraxılıb. Mövzu ilə bağlı xəbərdiyə danışan hüquqşünas Əlövsət Əliyev deyib ki, həm Almanya, həm də Azərbaycan vətəndaşlığını qəbul etmiş şəxslər ölkəyə Azərbaycan Respublikasının verdiyi pasportla daxil olanda belə problemlərlə üzləşirlər. Həm Azərbaycan vətəndaşı, həm də Almanya vətəndaşı olan şəxslər Azərbaycana getdikləri zaman Azərbaycan pasportları ilə gedirlərsə, artıq onu Azərbaycan öz vətəndaşı kimi tanıyır və onunla Azərbaycan vətəndaşı kimi rəftar edir. Azərbaycanın səlahiyyətinə aid olan şəxsdir, Azərbaycanın yəni tabeliyində olan şəxsdir, Azərbaycanla bağlı olan şəxsdir. Ona görə belə məqamlarda, belə anlarda Azərbaycan vətəndaşları ehtiyatlı olmalıdırlar və Azərbaycana getdikləri zaman mütləq vətəndaşı olduqları ölkənin yol sənədindən istifadə edərək Azərbaycana getməlidirlər və həmin yol sənədi Azərbaycana getmək üçün viza tələb edir. Viza üçün müraciət etməlidirlər. Viza üçün müraciət edəndə zaten problem olsa deyəcəklər viza vermirik və yaxud da nə artıq vətəndaş öz Azərbaycanda onu gözləyən problemlərdən qismən də olsa, yanaçı da olsa məlumatlı olacaq. Məlumat üçün bildirək ki, Azərbaycanda müxtəlif media qurumlarında çalışan Yeganə Əmiraslan illər öncə Almaniyaya mühacirət edib. Almaniyada yaşadığı müddətdə Qarabağ və Azərbaycan ordusuna dəstək yürüyüş mintiqlərinin təşkilatçısı və fəal iştirakçısı olub. Azərbaycan Cumhuriyyətinin, şərqdə ilk Cumhuriyyətinin tarixini qoyan,